İndisə gəlir 9-cu suala. Deməli, mənim 3 dənə səhifəm var. 1-ci səhifə, 2-ci səhifə, 3-cü səhifə. Mənə deyir ki, 1-ci səhifədəki informasiya 2-ci səhifədəkindən 3 qədər. Deməli, 2-ci x-dirsa, 1-ci x plus 3-dür. 3-cü səhifədəki informasiya isə 2-ci səhifənin həcminin 3 qatından 4 vay çoxdur. Subtotu getdi. Biz tanışımızı qurduq. Məsələn, şərtin qurduq. Neynir? Bunların hamısının bir yerdə həcmi 107 nədir? 107 bytdır. Aydın oldu? İndi bunları toplayanda 5 x plus 7 bərabərdir 107. Burada x nəyə bərabərdir? 20-yə. Məsələn, şərtdə məndən nə soruşur? Deyir ki, ikinci səhifədə olan informasiya miqdarı. Aydın oldu? İkinci səhifədə olan informasiya miqdarı. Sür, 20 byte cavab deyəməm. Niyə? Çünki zaten ikinci səhifə x idi. Aydın oldu? Ona görə mən x-i 20 tapdığımızda, deməli ikinci səhifədə informasiya miqdarı nə imiş? 20 byte imiş.